FETÖ ittihamı ilə həbs edilən və bugünlərdə barəsində şərti həbs qərarı verilməklə azadlığa buraxılan Azərbaycanlı iş adamı Mübariz Mənsimovun Palmali Air şirkətinə məxsus angar satılıb. Angarda işləyənlər isə işsiz qalıb. Bu haqda Airport Haber portalı bildirir. Məlumatda deyilir ki, Palmali Air şirkətinin İstanbul Atatürk aeroportundakı angarı Mahmud Sami Çil adlı digər Azərbaycanlı iş adamına satılıb. Angarda işləyənlərin isə aeroport ərazisinə giriş kartları ləğv edilib. Onların yerinə yeni heyət gətirilib. Lakin əvvəlki işçilər rəsmən işdən çıxarılmadığı üçün onlara təzminat ödənilməyib. Şirkətin işçilərə əmək haqqı borcunun da qaldığı bildirilir. Angarın yeni sahibinin Palmali Air şirkətinin fəaliyyətini necə quracağı haqqda məlumat olmadığı da deyilir. İnternet mənbələrində Mahmud Sami Çil adlı şəxsin barəsində məlumat əldə etmək mümkün olmayıb. Palmali Air biznes aviasiya şirkəti özəl sifarişlər əsasında charter reisləri həyata keçirirdi. Şirkətin arsenalında 2 ədəd Falcon 7X və 1 ədəd Bombardier Challenger 300 tipli təyyarələr olub. 2015-ci ildə Mənsimovun Palmali Şirkətlər qrupunun maliyyə vəziyyəti pisləşməyə başlayanda həmin təyyarələrdən ikisinin satışa çıxarıldığı haqda xəbərlər yayılmışdı.